Respublikanın 15 şəhər və rayonunda Dövlət İmtahan Mərkəzi tərəfindən 2020-2021-ci tədris ili üçün tam orta təhsil səviyyəsi üzrə sonuncu buraxılış imtahanı başa çatıb. Buraxılış imtahanları Bakı şəhərinin Nəsimi Pirallahı, Sabunçu, Xətay rayonlarında, Biləsuvar, Daşkəsən, Gədəbəy, İmişli, Kürdəmir, Qəbələ, Tovuz, Samux, Şabran, Yevlax və Yardımlı rayonlarında təşkil olunub. Saat 11:00-da başlayan imtihan 2 saat ərzində davam edib. İmtihanda 17707 şagird iştirak edib. İştirakçılar imtihana tibbi maska ilə gəlib və maskanı proses müddətində çıxarmaq qadağandır. Qeyd edək ki, kütləviliyin və təmas hallarının qarşısının alınması məqsədilə imtihan iştirakçıları üçün imtihan binasına müxtəlif daxil olma vaxtları müəyyən edilib və imtihan iştirakçısının buraxılış vərəqəsində həmin vaxt göstərilib. Binaya daxil olan iştirakçıların məsafədən ölçə bilən elektron termometrlə bədən hərarətləri yoxlanılıbdı və zəruri dezinfeksiya edici vasitələrdən istifadə olunubdu. İlkin məlumatlara əsasən 2 nəfərin bədən hərarəti normadan yüksək olduğu üçün binada olan təcili tibbi yardım üzrə həkimin də rəyinə uyğun olaraq imtahana buraxılmayıb, 1 nəfər də mobil telefon aşkarlandığı üçün imtandan xaric edilib. Mayın 1-dən etibarən Dövlət İmtahan Mərkəzində imtahan protokollarının və cavab vərəqlərinin emalına başlanılacaq. İmtahanlarda istifadə olunan yazılı cavab tələb edən açıq tipli tapşırıqların yoxlanılması uzun müddət tələb etdiyindən, nəticələrin 3 həftə ərzində elan olunması nəzərdə tutulur. İmtahanların təşkil edilməsi üçün ümumilikdə 81 imtahan binası, 1343 imtahan zalı ayrılıb. Buraxılış imtahanlarından idarə olunması üçün 81 ümumi imtahan rəhbəri, 220 imtahan rəhbəri, 1666 nəzarətçi müəllim 161 buraxılışı təşkil edən əməkdaş və 81 bina nümayəndəsi ayrılıb.